Azərbaycanda el sənətkarlarına, el işləri görənlərə böyük dəstək və maraq olmuşdur. Bu, biz bunu Azərbaycan tarixini araşdırarkən İbtidai İcma quruluşunun bu tərəfi həmin bu el sənətkarlarının və sənət peşə sahiblərinin nə qədər çox olduğunu görmüş olur. Müasir dövrümüzün texnika və texnologiya inkişaf etməsi demək olar ki, el sənətkarlarını və el işləri görən sənətkarlarımızı unudulmasına, bir növ o işlərlə məşğul olan şəxslərin azalmasına gətirib çıxarmışdır. Amma yenə də öz dövrümüzdə baxmayaraq, müasir dövrümüzə baxmayaraq bu insanlar hələ də yaşamaqdadır. Növbəti qəhrəmanımız da hələ həmin bu işlərlə məşğuldur ki, biz də onun gözəl əl işlərini necə bir ustad, necə bir sənətkar olduğunu sizə nümayiş etdirəcəyik. Növbəti qəhrəmanımız Seyid Əmirşidir. Seyid Əmir Mehdioğlu Ağayev 1957-ci ildə noyabrın 26-sında Mərdəkan kəndində anadan olub. Evdə 3 qardaş, 1 bacı olan Seyid Əmir kişi evin ortancıl uşağı olub və bu sənətə kiçik yaşlarından başlayıb. İndi isə Seyid Əmir kişi ilə sizə olan müsahibəmizi təqdim edirəm. Neçə ildir bu sənətlə məşğul olursunuz? Demək, bu sənətlə demək olar, mən uşaqlıqda da məşğul olurdum, həvəsim vardı. Pionerlər evinə də gedirdim şəkil çəkməyə. Əsgər gedənə qədər. Əsgərdə də bir adam məşğul olsa. Sonra gəldim, xarratlıq elədim. 30-35 ildir xarratlıq eləyirəm. Bu işlə məşğul olmaq heç vaxt da yox idi. Sonra demək olar ki, 5-6 il olar. Demək olar ki, hər gün başladım işləməyə, yəni bu işlə sırf məşğul olmağa başladım. Əsgərdə, məsələn, üçün orada da slujbaya aid suvenirlər düzəldirdi, zınaçoklar düzəldirdi, dembelə gedən uşaqlar üçün. Sonra yadıma gəlir, malada idi, onda sabun qabı yox idi, dəmir alıb götürmüşdü komandir, rota, sabun qabları düzəldirdim dəmirdən, listəmirlərdən. Təqribən neçə yaşlı olardı siz bu sənətlə başladınız məşğul olmağa? 8-10 oyuncaqları sökürdüm, doğrudan, necə var olanı deyirəm. Maraqlanırdım, sonra o oyuncağı sındırıb tezədən onu düzəldirdim, hələ maraq, sonra başladım özüm düzəltməyə. Sonra qardaş oğlum üçün, bacı oğlu üçün, balaca olanda bunlar üçün oyuncaqları düzəldirdi. Sonra bir dəfə yolum düşdü içəri şəhərə. Girdim, gördüm, bana suvenir. Televizyonda da görsədirlər axı. Və həvəsim oldu, başladım. Bəs necə oldu məsələn, dediniz ki, məndə həvəs yarandı da. Bu həvəs sizə nədən, ilk olaraq siz nədən gördü, dediniz ki, yox. Mən bu oyuncaqları taxtadan düzəltməliyəm. Nə bilim, vallahi, onu heç özüm də bilmirəm. Marağım vardı da. Uşaqlıqdanla bana çox marağım vardı. Yəni, doğru, balaca olanda da, lap əvvəli mənə şəkil çəkməkdən xoşum gəlir. Şəkil çəkməkdən başlamışam. Sonra hələ başladım bıçaqla, üstü belə. Bu sənət sizə, yəni bu sənət irsən keçib, yoxsa həvəs olub? Məsələn, ya atadan babaya, yoxsa qonşu, ya ancaq sırf olaraq həvəs olub? Yox, mənim dayılarım, atı tərəf, ya ana tərəf dayılarım, demək olar, 3-4 dənə daha hamısı sənətkardır. Mənim Kazım dayım var, hal-hazırda sağdır, Allahın can sağlığı versin. O köynə, öyle ki, peşəkar stolyardır. Çox güclü. Mənim qardaşlarım da xarratdır. Bir qardaşım qapı pəncərə ustasıdır, burada sexi var. Ancaq qapı pəncərə işinədir. O dayımın, demək olar, uçeniki olub. Ondan öyrənib, tələbəsi olub. Mən somosika deyirlər mənə bunlar. Yəni, mən özüm öyrənmişim. Sizin ilk hazırladığınız əl işi nə olub? İlk dəfə siz onu hazırlamışsınız ki, məsələn, o sizin yadınızda hələndə qalır. Laf keçmişdə. Bəli, bəli. Laf keçmişdə xoş deyirdim heyvanları düzəltmək. Tülki, dovşan, taxtadan düzəldirdim. Sonra o bir arada hələ oyuncaqlar da var idi, belə hələ bir ayı ilə dovşan, görmüşsün multifilmdə mişarla kəsirlər, sonra zindana dəmbə, onları düzəldirdim, belə uşaqlara verirdim.
kardeşim uşaqları balaca olanda. Sizin hazırladığınız el işleri, mesela çok güzel el işleri hazırlayırsınız da biz gördük. Və bu həmin əl işlərinin demək olar ki siz əksəriyyəti nələrdən ibarət, nələr təşkil edirsiniz əl işlərini? Vallahi belə deyə bilmərəm sırf nə ağlıma nə gəldi. Ən əsas milli. Onu da ki nədən irəli gəldi? Çünki xarici turistlər ancaq milli şeyə maraq göstərir ona görə. Yoxsa belə mənim məsələn ağlıma nə gəldi gördüyünüz kimi var. Matador da var. Bu İspanlara aiddir. Ərəblərə Hindistana aid fil dəvə də var, sonra Taurus var, hər millətə aid var. Paris qülləsinə qədər düzəltmişdi, satmışam. Globus heyəcanlı. Ağlıma nə gəldi də? Bələ, açıqı. İndiyənə qədər sizin ən çətin, ən möhtəşəm əl işiniz hansıdır? Siz düşünürsünüz ki, bu iş ən möhtəşəmidir və ən çətin olur. Oğlum, mənim üçün belə hamısı eynidir. Belə baxanda bir alı fayton var, fayton ya kareta. İndi bu işlərin içində belə satdıqlarımdan yadım, yəni indi burada olanlardan bir dənə odur. Onun üstündə biraz çox işləmişəm. Çünki o xırda detallardandır. Bu bütün taxtadır, qusoqlardır. Orada hələ bir o pişir söksonunu 120-dən çox detal var, yapışdırmışam bir-bir. Məsələn, indi sizin hazırladığınız bu material, ağaclardan hazırlandı. İndi siz onun materialını necə müəyyənləşdirirsiniz? Məsələn, hər halda belə olar ki, hər bir şeyi, məsələn, çox gözəl şeylər görürsünüz ki, qoz ağacından ola bilər və digər ağaclardan ola bilər. Əsasən, siz materialları hardan alırsınız və hansı ağaclardan olur? Burada liboy materialdır, hər bir materialdan istəyirəm. Bax, o rayondan o kötüklər var, göndəriblər, qohumlar var qalxdı. Onlardan da düzəldi istifadə edirəm, adi şamdan da istifadə edirəm. Əlimə nə keçdi? Hətta lap tullantıdan da. Vallahi lap tullantı. Məsələn üçün, qardaşım orada qalq pəncəyə at-xotlar çıxmır, xırda suvenirlər var. İndi qalıdadır, görsədərəm sizə. Onlardan, o xırda figurları ondan düzəldirəm. Yəni, deyim, sırf materiala mən gedib pul verim, gedim axtarım, tapım, hələ şey yoxdur. Çətinliyi yoxdur. Ancaq burada pul verirəm laqa, dolğuya, kleyə. Dayı, sizin bu materialları siz harada düzəldirsiniz? Emalxananız var, yoxsa elə burada? Burada. Həyətdə? Həyətdə. Həyətdə düzəldirsiniz? Bu dəzgah balaca dəzgahdır, hər iş görmək olur bundan da xırda şeylər. Bax, bu takarnısı var bunun, məsələn, taxtanı yolmaq olur, takarnısı, rəndəsi var, yolmaq olur bunu. Sonra burada buna xardatda dal başqa deyir, sivədlo bağlayıb, məsələn, deşmək olur. Sonra bir də ki, xırda sürmətlərdə, əl sürmətləri, sonra direk, lagunda, lobzik, belə sürmətlər. Aslında məndə yəni böyük stanok yoxdur, ən böyüyü budur. Elə bunlar əsasında bu gözləri? Bəli, bəli. Əsas məndə əl işidir də. Siz gəlməmişdən qabaq bu işi başlamışdım mən. Şamlandır bu. Gəmidir bu? Bəli, gəmidir. Parus deyir ruslar buna. Bunu mən gövdəni burada hazırladım. Bu figur yerlərini mənim üçün rahat olmaq üçün bu lobdik deyilir bunu usta. Bunu əldə tutub işlətmək çətindir. Belə xırda şeylər. Mən bunu özüm ki, bağlamışam burada. Otururam burada, belə. Boyumdan rahat. Bunu knopkan batdım, xotlandı. Burada belə kəsmək rahatdır. Sən belə. Bu liboy xırda şeyi burada kəsmək olur. Mən də orada qalada şeylər var, düzəlmişəm, burada kəsmişəm. Sizə də hədiyə verəcəm. Sırf burada düzələn şeylərdir, qozdur. Bu demək olar hazırdır. Bunun bir dənə qalmışdı. Siz gəlməmişdən qabaq durdum. Bu yapışdırmaq işi, bir də laq işi.
Ya bu gəlini demək olar 30 ocaq sesidir. Pastaq deyirlər bunu. Əvvəl bunun padustanı yapışdırırız. Buna da kontakt kley deyirlər. Ən tez yapışan kleydir. Bunda gözləmək yoxdur. Belə qoydum. Ayrı dolu var. Yox, bu yer bu daş kimi oldu. Qalır bunun bir bayraqları, onu məndə qırmızı material var, nəqdim, onunla yapışdırılır. Sonra tuşla bunun bəzi pəncərləri, naxışları, onlar çəkilir. Laq axırda, laqdan sonra ipləri çəkilir. Bu böyük palusda gördüyünüz gibi. Bu nələrdir? Bu hansı nədən hazırlanmışdır? Ha, bu hansı nədən hazırlanmışdır? Gələ olur, smetan qabları. Sonra... Baba qablı. Və ya aftodunu atmayacağım orada. Ondan keçirəm, qaydırıram. Deyəm də nədən oldu bunu? Əlinin altında nə var? İstifadə eləmək olar. Tarix boyu sənətkarlar maraq böyük olur. İndi istərdim sizə belə bir sual verim. İndi gör, fikir verir ki, bu əl işlərinə maraq azalır. Get-gedə bizim sənətkarlarımız azalmaqdadır. Bunun səbəbi siz nədə görürsünüz? Niyə bizim sənətkarlarımız əl işləri, gözəl işlərə görə sənətkarlarımızın sayı azalmaqdadır? Vallahi mən hələ deməzdim. Sənətkarlar var, çoxdur. Rayonda hələ sənətkarlar var, açığı. Mən olan yanında da oradan heç niyə. İçəri gəldi, geyib işlərə baxsız, adam dəhşətə gəlir. Orada hələ işlər var, valla. Mən düzü, yaxçı ustalarımız var Şəkidə, Qaxda, hər yanda var. Burası da bu Bakıda azdır, açıqı. Daha içəri gəldi, mənə təəccüb elədilər ki, biz birinci dəfədir Bakıdan yəni bu işlə məşğul olan. Rayonlarda yaxçı güclü ustalarımız var. Bu sənəti davam etdirən davamçınız var mı, yaxud da şagirdiniz? Şagirdim yoxdur, ancaq kiçik oğlum marağı var. Bir deyəsə, mənə kömək eləyir hərdən. Şofir işləyir o. Evdə olanda kömək eləyir. Uşaqlıqda da mənə kimi idi, həvəsi var idi. İndi işləyir, vaxtı yoxdur. Eləsə, o götürsə əlinə düzəldəcək. Son sözünüz nə olardı? Son sözüm... Ya mən arzu eləyərdim, hələ cavanlar belə şeyə həvəs görsəsinlər. Həm maraqlıdır, sonra həm deyim, qalan şeydir bu. Bu indi bir 20-30 il, 50 il keçəndə də, öyə də bütün işlərdə, mən baxmıda imzam var mənim. Onu da şəhərdə bir nəfər mənə başa saldı, mal verəndə. Həm deyim, mənə deyir ki, Azərbaycan ya az ya da birqə yapışdır. Ola bilər o. Üzdən iraq qonşularımız dəyişdirərlər. Mənim işimə görə yox, məsələn, deyər bu qalı bizim olub, maketində bizə. Ona görə imzavı da qoy, yaz Azərbaycan, Bakı, yəni bu barədə.